Karibu komandasının kapitanı Babacıya Muhammed bu gün sizə layihəmiz haqqında məlumat verəcək. Layihəmizdə çoxlu məqsədləri nəzərdə tutaraq və çoxlu araşdırmalar edərək başladıq. Bizim layihəmizin birinci məqsədi tip sahəsi üzrədir. Biz disim ansordan istifadə edərək qandakı fibrinləri əldə edirik. Burada biz yaralı, ağır yaralı xəstələrin öz qanlarından kür fibrinləri əldə edərək onların yaralarını sağlamasına kömək edəcəyik. Həmçinin insanlar üçün vacib olan heyvanların, yarış atlarının, qüstəyinatlı itlərin yaralarını sağlamasında da istifadə edə bilərik. Bizim layihəmizin ikinci məqsədi texnologiya sahəsidir. Texnologiya sahəsində biz araşdırdığımız məlumatlardan əldə etdik ki, itlərin sinir sistemində 2 milyona yaxın qoxu neyronu vardır. Həmçinin biz bu məlumatları əldə etdik ki, itlərin təlimi çox zorlu və uzun müddətli olur. Biz DC motorun sürətindən istifadə edərək qoxuların, narkotik, barut kimi qoxuların havaya daha sürətli yayılmasını əldə etmiş olacağıq və beləliklə sərqat qoşunlarındakı, polisdəki xüsusənaqlı itlərin uzaqdakı qoxuları daha tez tapmasını və təlimin olduqca asanlaşdırması və sürətləndirilməsini əldə etmiş olacaq. Üçüncü məqsədi armaterapiya üsuludur. Armaterapiya üç metodla tətbiq olunur. Birinci metod efir yağ vasitəsilə masaj üsuludur. İkinci metod tənəffüs yolu ilə armaterapiyadır. Üçüncü üsulu isə vanna qəbul edilən suya efir yağ tökülməsidir. Səmərəsiz yolla, biz bu sadaladıqlarımızın arasında bir mənfi xüsusiyyət vardır ki, efir yağının insan bədənində təmasda olması. Biz bunun bu mənfi xüsusiyyəti aradan qaldırmaq üçün aparatımızdan istifadə edəcəyik. Aparatımıza spirt əlavə edərək, efir yağının üzərinə spirt tökərək, onun daha sürətli havaya yayılmasını əldə etmiş olarıq. Layihəmizin dördüncü məqsədi isə meşə turizminin qorunmasıdır. Bilirsiniz ki, meşədə bir çox vəhşi at heyvanlar olur və insanlar bişirdiyi qidanın qoxusuna gəlirlər. Bunun qarşısını almaq üçün də biz öz aparatımızdan istifadə edəcəyik. Biz insan olmayan yerə yanıltıcı qoxu saçaraq heyvanların diqqətini ora cəlb edəcəyik.